Göyçəm ahalına cilə səyahət. Nəhayət qələmi alıb əlimə, bir anlıq səyahət etdim cilimə. Mavi sularına baxıb həsrətlə, qəvvas tək atıldım Göyçə gölünə. Yerinin yolundan üzü yuxarı, addım-addım çıxdım dağlara sarı. Sulu qovadan endikcə aşağı, mənə əl eylədi dədəm ocağı. Boylandım ki, tapam uşaqlığımı, gözəl günlərimi, xoşbəxt çağımı. Gözlərim önündə canlandı həmən, uşaqlıq dostlarım dayandı mənlə. Səkkizdaş oynardıq yığılı pərdən, gülərdilər bizə böyüklər yenidən. Qaçardıq hamımız qışqır bağırla, top atardıq daş dağla yığıla. Sovet Nemis adlı bir oyun vardı, oğlan uşaqları onu oynardı. Kərmədən yığılan qalaq dalında, gizlənpaç oynardıq çox yığılanda. Bənövşə, bəndə düşə oyununu çox sevərdik, hey oynayardıq onu. Qış gəldi mi, əlimizdə xizəklər, sürüşərdik, haradadı o günlər. Qar toplayıb şaxta baba qurardıq, sevincilə qar topu oynayardıq. Yaz açılıb çöl çəmən göyərəndə, sanki cənnət qurulardı göyçədə. A, bu həyat idi cilin suları, cana can verirdi buz bulaqları. Sarı don geyəndə təri bulağı, lilpar vaxtı çox olardı yığnağı. Çıxardıq dağlara, çaşır toplardı, yemilik, quzu qulağı yığardıq. Yarpız qarışıqlı ayran dolğası, şəhanə idi qulançar qovurması. Təndirlər qalanıb çörək pişəndə, yayılardı çörəyin ətri kəndə. Təzə çörəklə yağ döymən gedərdik, motal pendirindən dürmək bükərdik. Özgə idi ləzzəti bal qaymağının, təndir lavaşı ilə nəhrə yağının. Qurutsuz olmazdı göyçədə xəngəl, barmaq yalanardı, olmazdı çəngəl. Kəbaqlar bişəndə əmli yətindən, doymaq olurdumu heç ləzzətindən. Barı bərəkəti vardı cilimin, pərəm-pərəm düşən yetim elimin. Bütün məclisləri saz söhbətli idi, qonaq qaralı idi, şirin dilli idi. Böyük-kiçik öz yerini bilərdi, ağsaqqal ağbirçək sözü ötərdi. Hörmət vardı elin hər adətinə, baş əyərdi Allahına, dininə. Nağıllarla böyüyərdi nəvələr, sevələyər əzizlərdi nənələr. Xəyaləmdə olsa gəzdim obamı, kaş sara biləydim həsrət yaramı. Yazdıqca göz yaşım axdı eynimə, sanki duman kisək çöktü beynimə. Yaddaşımda iz açıb xatirələr, unudulmaz ötsə də qərinələr. Ölsəm də, məzarım qərib olsa da, ruhum qayıdacaq, cismim qalsa da. Çünki bu can o torpaqdan yarandı. Cil, validə, göyçə, eyni bir candır.